şaşırıyorum. Bağışlayayım ben, özür dilerim. Bağışlayayım, yedim uşaklarımın yanına. Birildi zulüm seçenem uşaklarım. Rusya'da həll olunmalı. Məsələnin kökü Rusya'dadır. Orada versin, məhkəmiyə alsın da uşaqlar. Ha? Mək. Əzim, əzim, xeyir bəy. Yox, sonra xahiş edirəm, studiyaya gedir. Sonra reklam arasındadır. Baxın, baxın, mən sizdən rica edirəm. Bircə saniyə, bir dəqiqə. Bir saniyə. Hala da mənə deyibdir. Yox, indi bunun bir səhvi olub, bey, ax, ay müəllim. Bir dəqiqə, ay qız. Xahiş edirəm, axsaqqal kişisiniz, Ağbirçək xanımsınız. Əzizim, mən baxın, mikrofonu verim mənə. Götür mikrofonu xanım, mikrofona danış. Məzmun xanım, siz anasınız. Mən demirəm bunun səhvi yoxdur. Görün, mən deyirəm səhvi yoxdur. Mikrofon, mikrofon, mikrofonu tutun. Baxın, Xeyri bəy, siz axsaqqalsınız, siz evin böyüyüsünüz. Mən demirəm ki, bu qızın səhvi yoxdur. Mikrofon, xanım, əlinizdəki mikrofon danışıq üçün, zəhmət olmasa mikrofona danışıq. Zülüm eləməmişəm. Xeyri bəy, xanımınıza mikrofonu tutun, çünki o mikrofonla... Baxın, ay xanım, siz anasınız. Mən demirəm ki, onun səhvi yoxdur. Amma siz ondan uşağı ala bilməzsiniz. Almırıq, vallaha, özü atıb gedirik. Ay kişinin qızı, saks var, ey. Ay xanım, indi gəlib ki, səhv eləmişim. Mən uşağımı atsaydım, bura çıxmazdım. Sonra onun başına bir iş gəlsə, kim cavabdır? Mən onun başına bir iş gəlsə, mən nə qarəcəm? Ailəsi var, qardaşı var, atası var, onlar sahib çıxacaqdır. Gəldi mənim oğlumu... Xoş gedəm xanım. Onlar məhilədə mənim uşağım elə döydülər. Bax, şəkilə də var, zolağı ilə düşüb kürəyinin ortasına şəkilə. Quran haqqı olar, onu elə döydü, o özə də bu döydü. Mən də sizə deyirəm ki, bir dəqiqədir, axı niyə siz keçmişi danışırsınız? Bir dəqiqə, keçmiş bitdi, dünəndən başlayır həyat. Baxın, niyə? Özü dedi ki, xoş gələn xanıma çıxar. Ay xanım, bir dəqiqə deyən, baxın, siz onsuz da ixtiyarınız yoxdur o iki uşaq almağa. Yox, bir dəqiqə. Mən də deyirəm ki, mən deyirəm barışıq olsun. Mənim niyə yolumu Rusiyaya salırsan? Almamışıq. Siz niyə görə mənim digər işlərim bu boyda axtarışlarda mən vaxt tapıb Rusiyaya gedə bilmirəm? Siz bilin ki, qanun bu ananın tərəfindədir. Biz ona verilən o sənətləri də hamısını yoxlatdırıb, yenisini də alacaq. Baxın, yenisini də alacaq. Bunların hamısı olacaq. O məhkəmə də gedəcək. O məhkəmə ilə o uşaqlar belə sizi, Rusiya məhkəməsi bağırda-bağırda uşağı alıb anaya da verəcək. Mən də sizə deyirəm ki, mənim yolumu niyə orası alırsan ki? Mən indi sizi bir böyük kimi çağırmışam. Bu gəlin də deyir ki, mənim səhvim olub. Həyatda səhvsiz insan yoxdur. Və siz Allahdan qormursunuz, ananı baladan ayırsan. Allaha canım. Mikrofonu yaxın tutun. Qorxuruq, niyə qormuruq? Qorxan belə eləyir mi? Yox, yox, ona çıxış oluyor. Qorxan bu müqəddəs ayda ananı balaya həsrət mi qoyur? Xoş gedəm xanım, istəyir xətir uza dəyilsin, istəyir dəyilməsin. Biz sizi rəva bilmişik, bizə çağırmışsınız, gəlmişik. Allah köməyiniz olsun. Gəldi, siz bizə dedi o sözü olsun, biz də sizə dedik sözümüzə. Burada başqa çıxış yolu yoxdur. Çıxış yolu var, sizi cəhəcəb yəsəz, mənim uşaqlarımın yanında ola bilərəm. Valla çıxış yolu yoxdur. 5 dəfə, 10 dəfə biz onu bağışlamışıq. 7 ildir bu kişi ona aybala dolanmalı. Mikrofon. Mikrofonu danışın. Mənim canım yoxdur oraya getməyə. Mikrofonu götürün, ay müəllim. Mikrofonu yaxın tutun. Kimin imkanı var? Mənim imkanım var. Mənim imkanım yoxdur. İmkanınız var ki, da iki uşağı almışsınız. Mən almamışam, hökumət veribdir. Sizin bu qıza, bu göz yaşlarına... Diploma versin də, mənim fərqi də yoxdur. Siz götürsün, versin diploma. Aaa, uşaq evinə belə versin deyirsən. Dana, qayrım, deyirsən ki, biz almışıq. Biz almamışıq axımı. Kim alıb sənin uşağını? Mənim uşağımı yoldaşımla qaynanam aldı. Mənim qapıya gedib, uşağımın üstünə gedəndə mənə dedi, çıx qapıdan.